Çevrilişin baş sponsoru Beko. Salam, axşamınız xeyir. Siz Vətən Sağ Olsun Çeli layihəsinin 4-cü mərhələsində, təxris mərhələsindəsiniz. Bugün proyektimizdə artıq Mədəniyyət və İncəsənət Universitetini təmsil edən komanda bizim proyektlə vidalaşacaq. Elə ona görə də ilk olaraq mən komanda iştirakçılarını studiyaya dəvət edirəm. Uşaqlar, buyurun. Keçin, yerlərinizdə əyləşin. Hörmətli tamaşaçılar, bu gördüyünüz gənclər Mədəniyyət və İncəsənət Universitetinin tələbələri Vətən Sağ Olsun Çeli layihəsində öz universitetlərini təmsil etdilər. Mən indi qonaqlarımızı studiyaya dəvət etmək istəyirəm. İbrahimov Ağababa, Təhsil Nazirliyi Tərbiyə və Məktəbdən Kənar Məsələlərlə İş Şöbəsinin müdürü. Buyurun Ağababa müəllim. Xoş gəlmişsiniz studiyamıza. İçinə əyləşin. Və bizim belə deyək, ənənəvi artıq keçən verilişlərdə tanıdığınız bir qonağımız Təranə Məmmədova. Verilişimizdə yeganə qadın qonaq, Daxili Qoşunların Mətbuat Xidmətinin rəisi Polkovnik Leytenant Təranə xanım. Zəhmət olmasa. Buyurun, siz də xoş gəlmişsiniz studiyamıza. Və hörmətli tamaşaçılar, siz bilirsiniz ki, bizim verilişimiz Vətən Sağ Olsun Çeli layihəsi İctimai Televiziyanın efirində birbaşa Gənclər və İdman Nazirliyinin dəstəyi ilə hazırlanır və bugünkü qonağımız Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin mavini İntiqam Babayev. İntiqam əlim, buyurun, siz də xoş gəlmişsiniz. Sırada bir sujetimiz var. Gəlin ilk öncə sujetə baxaq, sonra yenidə studiyada sizinlə bərabər olacaq. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini Vətən Sağ Olsun layihəsində təmsil edən komandanı formalaşdırmaq münsiflər heyəti üçün bir o qədər də asan olmadı. Münsiflər heyəti kifayət qədər ixtisaslı kadrlardan təşkil olunmasına baxmayaraq, bu təhsil ocağında təbliğat işlərinin aşağı səviyyədə olmasından sözsüz ki, narazı idi. Lakin bütün çətinliklərə baxmayaraq seçimlərə həvəslə qatılan və öz vətənpərvərliklərini sübut etməyə çalışan tələbələr layihəyə qoşulmaq üçün əzmkarlıqlarını nümayiş etdirdilər. Nəhayət ki, İncəsənət Universitetinin layihədə təmsil edəcək komandanın şəxsi heyəti müəyyən olundu. Komandanın hər bir üzvü Mediklabın tibbi personalı tərəfindən kompleks müayinədən keçirildi. Qarşıdakı təlimlər zamanı hər an hər şeyə hazır olmaları üçün komanda üzvləri Mediklabın peşəkar həkimi tərəfindən ilk tibbi yardımın göstərilməsi barədə maarifləndirildi. Eyni zamanda tələbələr Bakı Sığorta Şirkəti tərəfindən sığortalandılar. Çünki hər ehtimala qarşı komandanı irəlidə çox çətin, həm də çox məsuliyyətli tapşırıqlar gözləyirdi. İncəsənət Universitetinin layihədə təmsil edən komanda növbəti mərhələdə Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının N saylı hərbi hissəsində sıra, taktiki, atəş hazırlıqlarını keçdi. Silah, sursat və texnikaya yaxından bələd oldu. Əvvəlki komandadan fərqli olaraq İncəsənət Universitetinin təmsilçilərini əsl döyüş təlimi gözləyirdi. Ən nəhayət fiziki və taktiki təlimlərə cəlb olunan komanda sərbəst olaraq silahlardan istifadə etməyi və atəş açma texnikasını da mənimsədi. Artıq tam hazır vəziyyətə gətirilən komanda son tapşırığı yerinə yetirmək üçün əmr gözləyirdi. Üçüncü mərhələdə komandanı gözləyən əmr konkret tapşırığı yerinə yetirməkdən ibarət idi. Komanda 3 nəfərdən ibarət şərti terrorçunu nəyin bahasına olur olsun zərərsizləşdirməli idi. Komandanın tərkibindəki qızların bu tapşırığı müvəffəqiyyətlə başa çatdırma ehtimalı çox aşağı olsa da, onlar bugünə qədər öyrəndiklərinin və iradələrinin hesabına bunun da öhdəsindən gəlməyi bacardılar. Hətta tapşırığın yerinə yetirilməsi zamanı təbiət öz sərtliyini göstərsə belə. Gecə gündüz düşməni təqib edən komanda təbii sığınacaqlardan istifadə edərək gizlənməyə çalışan terrorçuları aşkara çıxartdı. Onlardan birini ilk əməliyyatda, digərini isə kənddə məhv etdi. Üçüncü terrorçu da komanda tərəfindən zərərsizləşdirildi. Bu dəfə düşmən əsir götürüldü. Bununla da Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini təmsil edən komandanın döyüş tapşırığı və layihə çərçivəsində xidmət müddəti sona yetdi. Artıq biz sujetə baxdıq. İlk olaraq İntiqam əlim sizə sual vermək istəyirəm. Azərbaycan gəncləri bu proyektə iştirakı ilə həm də sübut eləyir ki, nəinki Azərbaycan ordusu, ümumiyyətlə Azərbaycanın bütün gəncləri, Azərbaycanın bütün vətəndaşları qarşılarında duran bir tapşırığı, Dağlıq Qarabağın və işğal altında olan ümumiyyətlə torpaqlarımızın azad olunmasında lazım olan vaxt səfərbər ola bilərlər. Siz necə düşünürsünüz? Heç vaxt şübhə etməmişdim. Amma yəni bu layihənin həyata keçməsi zamanı bu efirdə göstərilən məsələlər bizim tələbələrin, gənclərin
bu konkret lokal tapşırıqların yerinə yetirilməsi bu belə deyək də əminliyi daha da möhkəmlədib. Həqiqətən də bu gün o vətənpərvərlik dedikdə, vətənə xidmət dedikdə yalnız bu gün öz vəzifə borcunu hərbi libasda həyata keçirən gənclərə aid deyil bu məsələlər. Eyni zamanda hər bir gəncə, bu gün təhsil alan gəncə, bu gün müəssisədə çalışan gəncə, bu gün ictimai fəaliyyətlə məşğul olan hər bir gəncə bu aiddir. Çünki həyatda elə bir an var ki, o anda o bütün o vəzifələr qoyulur qırağa, təhsil qoyulur qırağa, o ictimai fəaliyyət qoyulur qırağa və Ali Baş Komandanın əmri ilə hər bir vətəndaş, gənc çevrilir hərbiçiyə. Tərənə xanıma sual vermək istəyirəm. Bütün bunlara baxmayaraq Tərənə xanım, amma problemlər də var və seçim mərhələsində siz nədənsə çox narazı idiniz. Mən əvvəlcə istəyirəm ki, Rövşən, daxili qoşunların 3 gün əvvəl yaranmasının 16-cı il dönümü tamam oldu. Yəni, bu böyük təntənə ilə qeyd edildi və mən daxili qoşunların, bütün hərbi qulluqçularını, eləcə də daxili qoşunların yaranmasında, formalaşmasında əməyi olan hər bir kəsi təbrik edirəm. Seçim mərhələsinə gəldikdə isə, bəli, mən yəni, narazılığımı həmişə bildirirəm. Yəni, bu gənclərin nəinki vətənpərvərlik sahəsində olan bilikləri, anlayışları aşağı səviyyədədir. Ümumiyyətlə, onların yəni həyata baxışı, istər tarixi cəhətdən, istər ədəbiyyat sahəsində, yəni çox aşağı səviyyədədir. Bunu biz özümüz də şahid olmuşuq. Hələ biz bu efirə çıxartdığımız yəqin ki, uşaqların ən yaxşısıdır. Yəni, ən adi bir sadə hadisələri onlar unudurlar, dəyərləndirə bilmirlər. Yəni, deyək ki, keçmiş tariximiz deyil axı, bu bizim öz tariximizdir. Yəni, bunların hamımızın öz gözümüz qarşısında necə deyim, cərəyan edən hadisələrdir. Ağa, bu çox müəllim, bəlkə siz buna münasibət bildirəsiniz. Niyə belədir Tərənə xanımın qeyd elədikləri? Ola, mən Tərənə xanımın seçimində iştirak etməmişəm. İntiqam müəllim çox gözəl qeyd elədi. Mən də onu dəstəkləyirəm. Deməli, vətən oğlu, vətən qızı kimliyindən, nəsliyindən asılı olmayaraq, çeşdiyi peşəsindən və işlədiyi yerdən asılı olmayaraq, yəni özünü və torpağını, xalqını təmsil eləməyi bacarmalıdır. Ümumən, hərdən mən də baxıram televiziyadan verilişlərə, belə bəzən forma yaranır ki, bizim gənclərimiz vətənpərvər deyil. Bu, şıltaqlıqla bağlı ola bilər onların cavablarında, müəyyən səbəblər ola bilər, amma bugün Azərbaycan gənci həqiqətən də vətənpərvər gəncdir. Yəni, hamı qəhrəman ola bilməz. Bu, təbii bir prosesdir. Hamı da qəhrəman doğulmur. Amma öz mənsub olduğun Azərbaycan xalqını, Azərbaycan millətini təmsilməyə hamımız boşluyuq və bunu elə bəliyik. Amma qəhrəman olan insanları da tanımaq ən azı bizim vətəndaşlıq borcumuzdur. Bilirsiniz, o fikirlə mən razı deyiləm ki, kimlərsə fikirləşir ki, Azərbaycan gəncləri vətənpərvər deyil. Azərbaycanın hər bir gənci, hər bir vətəndaşı vətənpərvərdir, vətənini sevir. Sadəcə, mənə elə gəlir ki, bəzi hallarda onları düzgün istiqamətə yönəltmək lazımdır. Gəlin elə uşaqların özlərindən soruşaq. Ümumiyyətlə, nə fikirləşdi? Azərbaycan gənci necə olmalıdır? Necə olmalıdır insan ki, vətənpərvər olsun? Hər bir Azərbaycan gənci vətənpərvər olmalıdır. Bu, onun həqiqi bir borcudur. Bu proyekt ərəfəsində iştirak elədin, sən özün-özü və arxain oldun ki, sən əlində silah, Qarabağı, İravanı, Zəngəzuru və digər torpaqlarımızı qaytara bilərsən. Mən bu proyekt ərzində iştirak eləyəndə mən özümə əmin deyil idim. Ancaq bu proyektə gələndə özümü fiziki cəhətdən güclü hesab etdim. Tək mən deyil, həmçinin bütün gənclər vətənpərvər olmalı. Nəinki Azərbaycan gənci silahla vuruşma, həmçinin söz ilə informasiya müharibəsi indiki zamandadır, indiki dövrdə. İnformasiya ilə Azərbaycan gənci vuruşmalıdır. Ümumiyyətlə, İntiqam müəllim, vətənpərvər gənc necə olmalıdır? Hər bir adam əlində silah səngərdə olmalıdır, yoxsa ümumiyyətlə vətənpərvərlik çox şaxəlidir? Yox, əslində vətənpərvərlik tərbiyəsi deyikdə yalnız onu hərbi vətənpərvərliklə məhdudlaşdırmaq düzgün deyil. Bugün əgər Azərbaycan gənci, tələbəsi və yaxud məktəblisi gedib dünya olimpiadasında birinci yer tur qalib olub gəlirsə, o öz təhsilini yüksək səviyyədə bildiyinə görə Azərbaycan adını yüksəklərə qaldırır. Bu da vətənpərvərliyin tərkibidir. Əslində, burada yəni, daha əvvəl verilən sualla bağlı, mən birinci suala cavab verdim ki, bizim gəncliyimiz o hədəfi dəf etməyə hazırdır. Və təəssüflər, söz yox ki, yəni bugün
o gənclərimiz arasında, yəni o seçimdə də göründü ki, gənclərimiz arasında tarix məqamları bilməyənlər, tarix şəxsiyyətini tanımayan gənclərimiz də var. Bu çox təəssüf edici bir haldır. Və mən hesab edirəm ki, bu cür, yəni o vətənpərvərliyi daha da gücləndirməsi üçün, yəni ki, birinci növbədə kütləvi informasiya vasitələrinin rolu böyükdür. Yəni onun məhz telemekana aid olan vasitələrinə. Çünki təəssüflər bugün efirimizdə bütün kanallara baxdıqda, yəni bugün efirdə məhz vətənpərvərliyə yönəlmiş tele layihələrimiz azlıq təşkil edir. Çox azlıq təşkil edir. Söz yox ki, bugün gəncliyimiz, yenə deyirəm, hərbi yalnız hərbi tərbiyə almalı deyil. Yəni onun estetik görünüşü olmalıdır, mədəni inkişafı olmalıdır, digər sahələrdə də inkişaf etməlidir. Mən onu tam qəbul edirəm. Amma hesab edirəm ki, o vətənpərvərlik tərbiyəsinə yönəlmiş tiri layihələrin sayı artmalıdır, onların forması rəngarəng olmalıdır və söz yox ki, o layihələr də 21-ci əsrin tələbinə uyğun olaraq, yəni müasir gənclərimizin zövqünə oxşamalıdır, onların maraqlarını təmin etməlidir. Mənim gəncliyə bir tapşırığım mı deyim, xahişim, tövsiyəm, fiziki sağlamlıqlarının qayğısına qalsınlar. Əqli təmizliyin qayğısına qalsınlar. Peşə seçməyi bacarsınlar. Və düşünsünlər ki, bunlar təkcə özləri üçün yaşamırlar. Onların qarşısında fanaları var, cəmiyyət var, dövlət var və açılan üfüqlər var. Bilirsiniz ki, prezidentimizin sərəncamıyla nə qədər tələbə xarici oxumağa gedir. Elə belə getmir ki, dünyanı fəth etməyə gedirlər, Azərbaycanı tanıtmağa gedirlər. Hansı bir Azərbaycan vətəndaşı, dünyanın hansı bir yerində olmasına olacaq? Əgər öz vətənini təmsil etməyə bacarırsa, o qələbədir, o vətənpərvərlikdir. Təbii şeydir ki, müəyyən işlərdə biz görməliyik, sizdən bir yerdə görməliyik, bizim tanınmış ziyalılarımızdan bir yerdə görməliyik. O vətəndaşlıq, vətənpərvərlik Türkün qanındadır. Bu, təbii bir prosesdir. Və bu gənclərin orada, mən hərdən bir ekrana baxıram, oradakı o tədbirlər, yəni sizin hazırladığınız o layihədə iştirakına, bəli, görürsünüz necə asanlıqla, düzdür, bir illik yol deyil. Amma o iki həftə müddətində minimum zəruri vərdişləri onları mənimsəyə bilir. Deməli, savadımız da var. Onun üçün də vətənpərvərlikdən biz də ahva eləmək yox, istiqamətləndirməyi bacarmalıyıq, düzgün istiqamətləndirməyi. Tərana xanım, biz bu uşaqları seçəndə, hərbiçilərə ilk öncə təqdim eləyəndə, çoxlarının boyu balaca idi, qızlar idi, biraz cılız idilər. Biz istədik xüsusi təyinatların tapşırıqlarını. Yəni, bugün tək Azərbaycan üçün yox, dünya üçün qlobal olan antiterror əməliyyatlarının birində iştirak etməsini istədik. Və elə ilk öncə siz də dediniz ki, bunlar biraz balacadılar. Yəni, ağır əşya çantasını, ağır silahlarla o dağlarda necə hərəkət eləyəcəklər. Amma elədilər. Və siz də baxdınız, gördünüz. Ümumiyyətlə, əsgər olmaq üçün böyük bədən quruluşuna mı, yoxsa böyük ürəyə malik olmaq lazımdır? Yox, yəni bu demək deyil ki, boyu balaca olan, yəni çəkisi biraz az olan yaxşı əsgər ola bilməz. Bu düz fikir deyil. Yəni bizim tarixdən də var ki, o qədər sərkərdələrimiz var ki, onların boyu normadan çox-çox aşağı olub. Amma onlar o boyda yəni, ölkələr fəth eləyiblər yaxşı mənada, yəni öz torpaqlarını, vətənini qoruyublar. Bu, yəni bu fiziki qüsur da deyil. Əksinə yığcam, yəni çəkisi az olan adamlar daha çevik olur. Daha çətinliklərin öhdəsindən çox rahatlıqla gəlir. Bəli, mən ilk əvvəl bu seçimi görəndə, mən dedim sənə, yəni bizim o təlim mərkəzində çox çətin maneələrdir, amma bu uşaqlar onların öhdəsindən gəldi və görürsünüz ki, nə gözəl təbliğatdır bu. Yenə də mən intiqam müəllim dediklərinə qayıtmaq istəyirəm. Yəni, onlar ola bilərdi ki, bu verilişdə iştirak eləyə bilməzdilər və yenə də o həmin düşüncədə, həmin fikirdə qalardılar və onlar gəldilər, gördülər, o çətinlikləri dəf elədilər və artıq onlar üçün elə bir böyük problemlər yoxdur, yəni istər əskəri xidmətdə, istər gələcəkdə, yəni bu ilk addım attılar və mən də çox istəyirəm ki, yəni bugün təbliğat çox böyük vasitədir. Təbliğat, yəni bu insanları bir məfhum, bir necə deyim, bir vətən məfhum ətrafında birləşdirmək üçün bizə böyük təbliğat lazımdır. Bu təbliğat da təbii ki, bugün informasiya vasitələrinin üzərinə düşür və burada da vəziyyət çox qan edici deyil, yəni həddindən artıq zəifdir. Hərbi vətənpərvərlik verilişləri həftədə bir dəfə efirə gedir. O da bir televiziyada 20 dəqiqə, bir televiziyada yarım saat, 40 dəqiqə, yəni
bu təbliğ, heç bir şeydir bu təbliğat. Tərəf xanım, vətənpərvərliyin təbliği ilə tək kütləvi informasiya vasitələrimi məşğul olmalı, yoxsa ümumiyyətlə? Yox, yox. Kütləvi informasiya vasitələrinin üzərinə çox böyük yəni, vəzifələr düşür. Bax, bu elə özü çox böyük bir təbliğatdır. Amma sadəcə Azərbaycanın bu, tarixi sərkərdələrini tanımamaq, bu həm də televiziyanın kütləvi informasiya vasitəsinin günahı bu, deyil. Bu bilirsiniz, hər bir adam vətənpərvərdir, hər bir insan vətənpərvərdir. O hiss onun içərisində var. Bu hissi formalaşdırmaq lazımdır, bu hissi alışdırmaq lazımdır, oyatmaq lazımdır və onu düzgün istiqamətə yönəltmək lazımdır. Bu başlayır, yəni bilirsiniz, bu tərbiyə başlamalıdır bağçadan, öncə bağçadan. Ondan sonra təhsil müəssisələrindən, ondan sonra universitetlərdən. Və mən yenə də mən onu deməyi özümə borc bilirəm ki, bugün bizim məktəblərimizdə hərbi vətənpərvərlik tərbiyəsi aşağı səviyyədədir. Bunu biz özümüz dəfələrlə oluruq məktəblərdə. Yəni, onların ordu ilə əlaqələri çox azdır. Bu ola bilərdi. Sovet dönəmində bu ola bilərdi. Axı, bugün biz müharibə şəraitində yaşayırıq. Yəni, bunlar görməlidirlər. Bunlar gözləri ilə gördülər. Yəni, anlayış onlarda yarandı. Bu bütün məktəblər, bütün təhsil müəssisələri qoşulmalıdır bu prosesə. Verilişin baş sponsoru Beko. Ağa, baba, müəllim. Ümumiyyətlə, vətənpərvərlik hardan başlamalıdır? Ailədən, bağçadan, məktəbdən, institutdan? Ana südündən. Vətənpərvərlik ailədən başlayır. Yəni, övlad birinci istər-istəməz ata-anasını görür. Ondan sonra uşaq vaxtı çıxır məhləyə, cəmiyyətə, sonra məktəbə, müəllimlər, sonra yenə də cəmiyyət, bəziləri ailə məktəbə, bəziləri istehsalata. Mən bir daha qeyd edirəm ki, vətənpərvərlik bir qlobal məhfumdur. Düzdür, təhsilin orada xüsusi yeri var. Yəni, siz dediyiniz tarixi şəxsiyyətlərin, bu tarixçilərin daha çox sualıdır, yəni mövzusudur. Və onlar müəyyən eləməlidirlər ki, orta məktəb dərslərinə kimlər hansı ardıcılığla düşməlidir. Amma biz uşaqlardan soruşduğumuz tarixi şəxsiyyətlər, onlar biz orta məktəb təhsil, yəni dərsliklərində var. Həz Aslanov da var, Əli Aşıqlinski də var, digərləri də var. Yox, necə təqdim olunur? Yəni, onun haqqında bir tarixi məlumat yox. Onun bu filmlərin çox böyük rolu var, bədii əsərlərin çox böyük rolu var. Yəni, hər bir gənc vətən qarşısında borcunu müəyyən eləməlidir. Kişilər üçün bir nömrəli borc həmin orduda xidmətdir. Bu müəllim, o həm də insanların, kişilərin, sağlam gənclərin konstitusiyon borcudur. Bəli, konstitusiyon borcudur. Onlar həqiqi hərbi xidməti keçməyə birbaşa borçludurlar və onlar bundan boyun qaçırırsa, onlar buna görə cinayət məsuliyyəti daşıyırlar. Amma mən başqa, o siz dediyiniz insanlar hansı ki, biz niyə müharibə başlamırıq, onlara söz demək istəyirəm. Biz müharibə aparırıq. Və cənab prezidentin Ali Baş Komandan da hər dəfə deyir, biz Ermənistanla iqtisadi müharibə aparırıq və ən böyük qələbəmiz də odur ki, bizim büdcəmiz də onların büdcəsindən qat-qat çoxdur. İstənilən beynəlxalq təşkilatlarda, beynəlxalq görüşlərdə, ölkənin inkişafında da biz onlardan kifayət qədər öndəyik. Mən yenə uşaqlara qayıtmaq istəyirəm, yəni komanda iştirakçılarına. Bəzən mənim özümə də deyirlər ki, orada hər şey şərti idi. Güya biz uşaqları çəkiliş ərəfəsində deyirdik, siz oradan gəlin, indi çantanı geyinin, mən səni çəkirəm, indi sən güllə atırsan, biz səni çəkirik. Amma əslində, hörmətli tamaşaçılar, bütün bunlar belə deyildi. Gəlin uşaqların özündən soruşaq, uşaqlar necə idi? Sizi orada istiqamət mi verirdilər, yoxsa nə inirdilər? Siz nə işlə məşğul oldunuz? Bəlkə biraz danışaq. Xeyr, bizə heç kim heç nə demirdi ki, sən bunu filan şeyi buradan götürüb bura qoymalısan, bunu eləməlisən, onu eləməlisən. Heç kəs bunu demirdi, heç kəs demirdi. Sadəcə olaraq bizə istiqamət, yön verirdilər ki, biz bir yerdən bir yerə getməliyik. O da ki, bizim hərəmizin öz istəyimiz, öz sözlərimiz, bizim hərəmizin öz çıxışımız, hərənin öz subyektiv fikri var, hərə də öz fikrini bildirirdi burada. Sadəcə yol getməliydiniz, yoxsa nə eləməliydiniz? Monitora baxıram da, çox sadə görsənir, doğrudan, çox asan görsənir. Amma doğrudan səmimi deyim, aldığımız tapışıqların hamısı çox çətin tapışıqlardır. Sadəcə məqsədimiz bir idi, ona görə bir oldu və lazımıza qeydindən gəldiyi də yəni ki. Yəni ki, hər şey, düşündüyümə görə hər şey allaydı. Biz gecə kəşfiyyatına çıxanda, biz bilmirdik ki, bizim başımıza nə gələcək. Məsələn, bu reallıqdır. Necə? Nə gəldisin başınıza? Birimizi uğurladılar, birimiz təhlükə sayı azaldı, say çoxaldı, teröristlər gəlmişdilər bizim sıranın, kolonun içərisində və bu zaman biz necə bilmirdik. Terrorçular deyəndə tamaşaçıların nəzərini çatdırmaq istəyirəm. Onlar terrorçular deyildi, xüsusi təyinatlı dəstənin əskərləri idilər. Və biz onlarla bir oyun qurmuşduq. Komanda üzvləri bir kəşfiyyat tapşırığı alıb, bir ərazidən başqa bir əraziyə getməli idilər. Tapşırıq isə komandadan heç kəsin itməməsi idi. Xüsusi təyinatlıların qarşısında duran tapşırıq isə
komanda üzvlərindən kimisə oğrayıb onun yerində komanda ilə bərabər hərəkət etmək idi. Və mənə elə gəlir ki, uşaqlar orada xüsusi təyinatlarda o alındı. Kimin əvəzinə komandaya keçmişdilər? Olar mən bir söz deyim. Bəlkə də biraz qəribə görsənəcək, amma demək olar ki, bu uşaqlardan 5-6 nəfəri aktor sənəti fakültəsində oxuyur. Amma o terrorçular bizdən yaxşı aktorluq elədilər ki, biz onları başa düşmədik ki, hansımızı hara apardılar. Bir də gördük 12 dəstədən məsələn 2 nəfəri yoxdur. Necə aparıblar, hara aparıblar bilinmir. Yəni demək istəyirəm ki, onların aktor qabiliyyəti bəlkə də bizdən yaxşı idi. Buyur. Yəni biz bilmirdik, görmürdük. Bir də görürdün ki, 2 nəfər sağdan, soldan gəldilər. Mənim maraqlı gəlirdi ki, uşaqlar, mən qabaqda gedirdim. Mənim maraqlı gəlir, necə ola bilər ki, bu sənin gəlib qabağından keçib sənin qabağında. Yəni onu görə bilmirdik biz. Bir də görürdük gəldi 2 nəfər bir yerdən, hop götürdü, qaçdı, çıxdı, getdi. Belə idi orada. Bir də gəlirdi, məsələn, əskər Şəmdinli, Şəmdinlinin yerinə düzdür, orada bizə də çox maraqlı gəldi ki, 2 dənə Şəmdinli var burada. Baxdıq, arxaya çöndü Zahir qardaşımız, arxaya çöndü ki, bəli. Artıq komanda üzvlərinin adını da bilirdilər. Bəli, komanda hər şeyimizi öyrənmişdilər. Bəri başdan bunlar bizdən. Sadəcə olaraq hər şeyi mən bilən yerinə yetirə bildik. Hər şeyi yerinə yetirə bildilər. Tərana xanım yerinə yetirdilər yoxsa? Efirdən mən baxdım, yəni düzdür, o çəkiliş vaxtı mən olmamışam. Amma efirdə göründü ki, yaxşı mənada yüksək səviyyədə yerinə yetirdilər. Bəli. Əslində çox insanlar bizə müraciət edənlər deyir ki, 2 həftə ərzində getdilər, xüsusi təyinatlının elədiyini elədilər. Xeyr, hörmətli tamaşaçılar, bu belə deyil. Məqsəd o deyil ki, bu uşaqlar 2 həftə ərzində illərlə təhsil almış, illərlə təlim keçmiş bir əskərin tapşırığını yerinə yetirsin. Sadəcə bu insanlara öz ordusuna inandırmaqdır. Bu uşaqlar artıq özünüz də görürsünüz, qeyd edirlər ki, sadəcə biz dəstəklə gedirik, 12 nəfər adam gedir və bunların sırasına kimsə daxil olur, kimisə oradan oğurluyur. Yəni, bunları inandırmaqdır ki, Azərbaycan əskəri hər şeyə qadirdir. İstənilən vaxtı, istənilən düşmən əskərini, istənilən düşmən zabitini gedib hətta evindən çıxardıb, uşaqlar nə edə bilər? Əgər ayıq-sayı karol çəkən uşaqların arasından onu gətirə bilirlərsə, onların adını öyrənim, onlarla bərabər xidmətə gedə bilirlərsə, bu artıq nəyi deməkdir? Bu o deməkdir ki, Azərbaycan əskəri hər şeyə qadirdir. İntiqam müəllim, uşaqlar kifayət qədər vətənpərvərdilər. Amma biz bir məsələyə toxunmaq istəyirik ki, bəzi nüanslar oldu. Misal üçün, universitet tərəfindən bu işlərə biraz diqqət az ayrıldı. Bu həm də ağabama müəllimə də aiddir bu sual. Əsas yəqin ki, nəticədir. Yəni, ola bilsin ki, bu və digər müəssisədə kifayət qədər diqqət gətirilmir, amma əgər nəticə buna baxmayaraq bütün iştirakçılar tərəfindən, həm tamaşaçılar tərəfindən yüksək qiymətləndirilirsə, demək biz, yəni sizli bizli hədəfə çatmışıq. Mən çox istəyirdim ki, bu cür telelayihələrdə iştirak edən insanların sayı artsın. Həm keyfiyyətcə, həm kəmiyyətcə, yəni bu artmalıdır. Necə ki, bugün daha əvvəl dedik də, yəni ki, teleməkanda müxtəlif layihələr var, mədəniyyətlə bağlı digər sahələrdə və orada gənclərin də iştirakı çox kütləvidir. Və mən arzu edərəm ki, məhz bu layihədə, yəni bu artıq, belə deyək də, ciddi bir layihədir. Bəzən işlənilir reality show, amma ki, bu reality show-unu mən məsələ edirəm ki, artıq aşıb keçmiş bir layihədir ciddiliyinə görə. Mən istəyirəm ki, burada həmin o axın olsun. Və bu axın olandan sonra biz ola bilsin gələcəkdə bu verilişdən digər verilişlər meydana çıxdı. Daha digər şəkildə. Statistik məlumat verək ki, bu artıq növbəti veriliş üçün seçim mərhələsində 500 nəfər müraciət eləyib, onlardan 150 nəfər bizim belə deyək də qoyduğumuz şərtlərə tələblərə cavab verir. Cavab verirlər. O digər 500 nəfər də yəni onların belə deyək də, ilkin seçim mərhələsindən biz seçdik 150 nəfər. Çünki biz onun 500-ünü də seçə bilmirik. Və o 150 nəfərdən sonra biz seçəcəyik 12 nəfər. Və artıq o 12 nəfər də var. Yəni, çox kifayət qədər vətənpərvər uşaqlardır. Bəzi problemlərimiz olur bizim uşaqların valideynləri ilə bağlı. Xüsusilə də qız uşaqlarının valideynləri ilə bağlı. Bizimlə bərabər bizlə poligona bir valideyn getmişdi. Biraz onun ürək sözlərini eşidək. Xanım, siz bizlə bərabər proyektdə iştirak elədiniz. Yəni, uşaqların valideynləri, qız uşaqlarının valideynləri razılığa gəldilər ki, 6 nəfər qızın birinin valideyni bizimlə bərabər həmən yerə getsin və orada bütün bu işləri öz gözü ilə görsün. Biraz öz təəssüratlarınızı bölüşün. Necə idi orada, nə tər idi, nə gördünüz, hansı təəssüratlarla ayrıldınız orada? Əvvəla bu proqramı təşkil edən hamıya, siz başda olmaqla hamıya öz təşəkkürümü bildirirəm.
Çünkü doğrudan bu verilişe ben özüm de işitirim ki çok bakanlığın sayı çoxalıb. İkinci bu uşaqların özünde de ben görürüm ki doğrudan vətənpərvərliği artıb. Çünkü neye göre? Görürüm oğlanların bəziləri özleri deyir ki mən elə bilseydim əskərliyi belədi mən doğrudan gedərdim. Əskərə indi tam necə deyirlər özümü arxayın aldı gedə bilərim əskərliyə. Sonra orada biz Xızıya gedəndə mən uşaqların sizlə getdim. Orada möhkəm küləyi idi həmin gün. Çox möhkəm küləyi idi doğrudan da. Dağlıq dərəli küləy. Orada mən fikirləşirdim ki, o gecə kəşfiyyata gedəndə uşaqları, oğlanları deyə bilmərəm, bəlkə də qızları nəsə olar. Ya yıxılarlarmı, ya nəsə olar onlara. Saat 12-də getdilər, 3-də kəşfiyyatdan gəldilər. Belə əhval-ruhiyyə ilə gəlmişlər. Mən özüm belə məhdəl qaldım ki, bu şəhər uşaqları dağda, dərədə necə kəşfiyyat ediblər. Sonra danışdılar, mənə belə oldu, belə oldu. Valla çox sevindim. Qızınız deyir ki, anamın təəssüratları məndən çoxdur. Çoxdur, düz deyir. Valideynlərə sözünüz? Valideynlərə sözüm odur ki, uşaqlarını arxayın, bu əskərliyə də göndərə bilərlər, bu proyektə də yollaya bilərlər. Yəni, arxayın ola bilərlər hər şeyə. Bizə etibar eləyə bilərlər. Etibar eləyə bilərlər sizə. Çox sağ olun, minnətdarım. Rövşən, bir də onu xüsusi qeyd eləmək lazımdır ki, bu çəkiliş günü həmin o ərazidə çox sərt hava olmuşdu. Bəli, yəni, hətta dediniz ki, çadırları külə uçurtdu, apardı. Yəni, bu sərt yəni, hava şəraitində. Yəni, tamaşaçılar efirdən deyişdilər, Fövqəladə Hallar Nazirliyi xəbər vermişdi. Həmən gün Xızıda bir neçə evin üstünü külə atmışdı. Həmən günü, həmən gecə. Və bu uşaqlar yataq dəstində, çöl, səhra vəziyyətində olan yataq dəstində çöldə yatmışdılar. Uşaqlar, mən bir şeyə qeyd etmək istəyirəm. Bir dənə üzr istəyirəm, siz gəlin bura. Bu qızın boyu çox balacadır. Mən sizi inandırım ki, çəkin nə qədərdir? 43 kilo çəkisi var. Təsəvvür edin, bunun əlində avtomat Kalaşnikov. Və əşya çantası, üzərində yataq dəsti, haradasa biz 30 kiloya yaxın idi. Və bu qız onu daşıyırdı. Mən arada gördüm ki, çətinlik çəkir də. Uşaqlarla məsləhətləşdik ki, şərti olaraq döyüş ərəfəsində bir nəfər yaralandı. Və yaralandı, o yaralanan bu qızdır. Bunu Mediklabın dəstəyi ilə biz döyüş meydanından çıxardırıb. Uşaqlar növbəti yəni işin dalınca gedirlər. Amma bu o qədər inatkarlıq göstərdi ki, yox siz nə danışırsınız, mən gedəcəm, mən axıracan getməliyəm. Mən nə bilim, bəlkə özün danışasan, elə sənə əvəzindən mən danışıram. Yox, biz bura gəlmişdik öz gücümüzü göstərməyə. Sübut eləməli idi ki, qızlar da oğlanlar kimi hər şeyi bacarırlar, yəni biz zəif deyilik. Biz zəifadlandırmasınlar, sübut elədik. Yəni mən ora gəzməyə getməmişdim də, yəni vətənpərvərliyimi göstərməyə getmişdim. Güman edirəm ki, göstərdim. Hiss elədin ki, sən bu mərhələni axıracan gedə biləcəksin. Keçəyləş. Amma bütün bunlara baxmayaraq, komanda üzvlərindən, belə deyək də, ordu dili ilə danışsaq, fərarlı eləyənlər də oldu. Qrup komandiri qrupu yarımçıq bıraxdı. Bir şov proqramının xatirinə. Uşaqlar, sizin komandiriniz sizi atdı və siz başsız qaldınız. Özünüz özünüzə komandir seçdiniz. Komandirinizdən razıydınız. Bəli, bəli. Çünki hər şey ikinci komandirinizdən də təbii ki, söhbət gedir. Çox ciddi yanaşıldı hər şeyə. Yəni, biz elə bildik ki, əvvəldən bizim komandirimiz və kapitanımız oydu da. Yəni, mən çox sağ olurum Asifə ki, yəni, hər şey çox qayda qanun elədi. Yəni, heç nəyi qaydasız heç bir şey eləmədi də. İntiqam əlim, Şəmdinli proyektdə seçiləndən deyirdi ki, mən xüsusi xidmət orqanlarında qulluq eləmək istəyirəm, antiterror əməliyyatlarında iştirak eləmək istəyirəm, düşmən arxasında xidmət eləmək istəyirəm. Hamı da deyirdi ki, o bizə problem olacaq, çox danışır. Amma komandanın qəhrəmanına çevrildi. Bildiyin kimi, elə mən özüm də əvvəlcədən dedim, mən bura gələndə hamı kimi, mən də daxilimdə vətən sevirdim. Sadəcə bunu əməlimdə sübut etməyə, göstərmək istəyirdim. Özümə inamı yox idi ki, bu cılız bir uşaq nəsə vətənə sevgisini göstərə bilər də, gülməli gəlsə də. Amma həqiqətən də özümə inamım artdı ki, bu cılızlıqla deyil, vətənə sevgi gərək ürəyində olsun, ürəyin genişliyində olsun. Və mən burada da bu sınaqlarda mənim üçün il yarım əsgərin keçdiyini bu bir ayda demək olar ki, biz çox şey öyrəndik. Və mən avtomatı birinci dəfə idi demək olar ki, həqiqi görürdüm Kalaşnikov avtomatını. Mən indi onu özüm söküb yığa da bilirəm, darağına qoya da bilirəm, ata da bilirəm. Və demək olar ki, mən sınaqdan özümün hazırladığım öz sınaqdan üzü ağ çıxdım. Özün özünlə fəxr edirsən? Yox, özüm özümlə fəxr eləmirəm və bunu... Niyə? Gələcəkdə göstəriləcək ki, mən fəxr eləyə bilərəm, özümdən eləyə bilmərəm.
İntiqam müəllim, ümumiyyətlə necə eləməliyik ki, vətənpərvərlik biraz kütləviliyə keçsin, yəni digər sahələr kimi? Yəni ki, burada bir daha təkrarlanıram, yəni o kütləvi informasiya vasitələrinin rolu, siz bayaq toxundunuz ki, yalnız onlara aid deyil, söz yox ki, yalnız onlara aid deyil, amma ki, əsas olaraq kütləvi informasiya vasitələrinə və onun birinci formada, yəni televiziya məkanına böyük ehtiyac var ki, burada müxtəlif layihələrin həm hərbi şəkildə, hərbi yarışlar şəkildə, həm intellektual yarışlar ola bilər ki, o intellektual sual-cavablar vasitəsilə Azərbaycan tarixi, mədəniyyəti, irsimiz təbliğ olunsun, həmin o şəxsiyyətlər təbliğ olunsun. Və biz Mahir Nişançı tələbələr arasında turnir keçiririk güllə atıcılığı üzrə. Biz demək, könüllü hərbi vətənpərvərlik və texniki idman cəmiyyəti birgə. Mən istədim ki, bu il keçirdiyimiz yarışmada gərək ki, musiqi məktəbinin şagirdləri idi, əksəriyyət qızlar idi, xanımlarımız idi. Onlar, yəni oradan çıxan hərbiçilər ki, onu nəzarət edir, ateşə nəzarət edənlər, onlar bildirirlər ki, onlar deyir, oğlanlarla bərabər və bəzi hallarda isə onlardan yüksək xal toplayırdılar. Ən maraqlısı oradadır ki, bizdə iştirak edən uşaqlar proyekt qutarandan sonra hamısı təəssüflənir ki, biz gedirik, biz hara gedirik və biz o saat onlara ideya veririk. Öz institutunuzda, öz təhsil müəssisənizdə bir klub yaradırsınız, Vətənpərvərlər klubu və bir də mən inanıram ki, artıq gələn il həmən turnirdə bizim komandaların üzvləri də iştirak edəcəklər və yüksək nəticələr göstərəcəklər. Mütləq. Mən müştərdən istifadə onu demək istəyirəm ki, bugün Azərbaycanda dövlət səviyyəsində Azərbaycan Gəncliyi Dövlət Proqramı icra olunur. 5 illik proqramdır, Cənab Prezident sərəncamı təsdiq olunub və orada xüsusi bənd var ki, yerlərdə, rayonlarda və şəhərlərdə gənclərin vətənpərvərlik tərbiyəsi klublarının yaradılması. Biz artıq bu işə başlamışıq regionlarımızda, yəni bir şəbəkə olaraq qururuq. Müxtəlif onlar arasında yarışlar keçirilir, breyning yarışları, digər diyarşünaslıq elementləri olan hərəkətlər keçirilir. Amma mən hesab edirəm ki, bu layihədə iştirak edən uşaqlar artıq bir hazır klublardır və siz də bizə kömək edə bilərsiniz ki, bu məqsədlərimiz daha intensiv, daha çevik həyata keçirilsin. Və biz bu maraqındayız, biz dəvət edirik və üstə gəl, bilirsiniz ki, Gənclər Nazirliyi, Təhsil Nazirliyi, Müdafiə Nazirliyi və digər qurumlar birgə biz artıq 10 ildən artıqdır ki, Şahin və Cəsurlar hərbi idmanları keçiririk. Bu, məktəb yaşına aid olan yarışlardır və artıq bizdə belə bir fikir meydana gəlir ki, biz artıq 10 ayda işləyirik, sizin də təkliflərinizi gözləyirik ki, yeni bir forması, hərbi idman oyununu işləyib hazırlayaq, artıq ali məktəbləri əhatə edək. Və burada artıq sizin də təklifləriniz bizim üçün çox dəyərli olardır. Çox böyük məmuniyyətlə. Bizə qoşulanların artıq sayı çoxalır. E-maillər vasitəsilə, hətta ictimai televiziyaya gəlib müraciət edənlər var, zəng vuranlar var, bizim proyektdə iştirak etmək istəyənlər var. Və üzümü buradan tutub iştirak etmək istəyənlərə, bu proyektlərə qoşulmaq istəyənlərə deyir ki, siz öz universitetlərinizdə yaxınlaşıb rəhbərliyə bu proyektlərdə iştirak etməyiniz haqqında məlumat verib və bu proyektdə çox asanlıqla iştirak edə bilərsiniz. Tərənə xanım, növbəti sualı yenə sizə, buyurun sözünü. Mən bir mövzuya toxunum, o dediniz, Vətənpərvərlər klubu. Yəni, bu, mən güman edirəm ki, bu sizin bu verilişin iki universitetdə keçirilən bu yarışların nəticəsidir ki, yəni o klublar yaranıb, İqtisad Universitetindən dünən müraciət ediblər mənə, yəni bir nəfər tələbə. Ki, biz institutda artıq Vətənpərvərlər klubu yaratmışıq. Və mən belə düşünürəm ki, təbii ki, bu sizin verilişin nəticəsidir. Yəni, çox uğurlu nəticəsidir. Biz daim o klubların o fəaliyyətlərini işıqlandırmağa hazırıq. Hətta iştirak edən İqtiqam müəllim də dedi, onlarla geniş proyektlərdə iştirak eləməyə, onlara dəstək olmağa hər zaman Gənclər və İdman Nazirliyi də, elə biz də düşünürəm, daxili qoşunlar daimə gənclərə dəstək olub, yəni istənilən orta məktəblərdə bilirəm ki, vətənpərvərliklə bağlı çox böyük işlər görürsünüz və Təhsil Nazirliyi də bu işlərdə hər birinizə dəstək olacaq. Sadəcə bunun başqa bir belə deyək də, tərəfləri də var. Bu gənclərin universitetlərdə bu klubları yaratması, bu fəaliyyəti göstərməsi üçün universitet tərəfindən, Təhsil Nazirliyi tərəfindən hər hansı bir problemlər olmayacaqmı, Ağababa müəllim? Yox, problem yoxdur. Mən bundan öncə qaydım, deməli, bu gənclərin çağırışa qədərki hazırlıq fənninə. Yəqin ki, bilirsiniz ki, o fənni tədris edənlərin böyük əksəriyyəti, bəlkə də 90% ordudan təxris olunmuş zabitlərdir. Yəni, xüsusilə bu müharibə görmüş zabitlərdir. Yəni, bu nöqtəyi nəzərdən pedagoji kadrların vətənpərvərinə şübhə ola bilməz. İkinci məsələ odur ki, bizim məktəblərin, yaxud da məktəblilərin o fənnin özünə münasibəti necədir?
Bax, bu məsələ doğrudan da Təhsil Nazirliyini düşündürür. Cənab Nazirin tapşırığı ilə biz deməli Bakı və Sumqayıtın gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərlə bir böyük toplantı, yəni müşavirə keçirmək fikrindəyik nazirimizin rəhbərliyi ilə və o sahədə də o fənnin tədrisinin keyfiyyətini yaxşılaşdırmaq. Əslində biz hamımız vətənpərvərik. İstənilən şəxsə deyirsən ki, sən vətənin üçün neynəmsən, o kifayət qədər buna argument gətirir. Bir amerikanlıdan soruşsan ki, sən vətənin üçün neynirsən, deyir, mən vergi verirəm. Biz ən azından bugün hər hansı bir dükana, bazara, bir harasa gecəndə, nə isə alanda, nə üçünsə pul ödəyəndə, ən azından onun o talonunu, çekini tələb elədiyimiz zaman biz vətənpərvərik. Çünki ora verdiyimiz pulun 18% bizim dövlətimizin büdcəsinə yana oturur, onunla da bizim ordumuz güclənir, insanların sosial vəziyyəti yaxşılaşır. Gəldik, çatdıq, belə deyək, verilişimizin sonuna, amma sonda hər birinizin ürək sözünü yenidən eşitmək istəyirik. Gənclərə, bizim növbəti belə deyək, mövzularımızın iştirakçılarına, İntiqam müəllim, nə sözünüz var? Yəni, əslində, siz artıq mənim yəni, ödəyəcək fikrimi formalaşdırdınız o son fikrinizlə, o dükkanına gedib çek almaqla. Çünki biz verilişin əvvəldə o məsələ toxunduq ki, vətənpərvərlik nədir? Bəzi insanlar hamı bir-birinə sual verir ki, bu nəsə biri bunu çox ağır bir, belə ciddi bir fəlsəfə ilə yanaşır ki, vətənpərvərlik nədir? Amma mən hesab edirəm ki, bu çox sadə, eyni zamanda ciddi məsələdir. Hər kəs öz yerində, təhsilində, ictimai fəaliyyətində, müəssisəsində öz xidmətini, öz təhsilini yüksək səviyyədə əldə etsə, öz biliyini nümayiş etdirsə dünyada, öz istehsal edilmiş müəssisəni keyfiyyətli ortaya meydana çıxartsa, ictimai fəaliyyətdə olan o gənclərimizin vətəndaş mövqeyinin formalaşdırılmasına xidmət etsə və digər bütün bunlar yüksək səviyyədə olduğu halda həmin o vətənpərvərlik həyata keçirilir. Heç kimdən tələb olunur ki, böyük bir işlə böyük bir xidmət göstərsin. Kiçik, öz gücü çərçivəsində o daşı qoymalıdır ki, həmin o vətəndaş vətənin daşı ilə bağlıdır. O vətənin daşına əlavə bir daşı möhkəmləndirmək lazımdır ki, o vətənimiz həm öz çevrəmizdə möhkəm dayansın, həm dünya miqyasında baxmayaraq ki, bəlkə də bəzi ölkələrdən ərazisi kiçik, amma tariximizə görə, mədəni irsimizə görə, xalqımızın o daxili ruhuna görə bəlkə də biz ən dünyada olan millətlər arasında ən güclü millətlərdən biriyik. Və bunu təsbit etmək lazımdır. Çox sağ olun. Təranə xanım. Mən yəni bir məsələni xüsusi qeyd eləmək istəyirəm. Yəni verilişin sonu olsa da və bizim ziyalılarımıza istəyirəm müraciət eləyəm. Yəni bu 15 il ərzində bizim ziyalıların, bizim yazıçıların, bizim şairlərin bu müharibəyə, yəni bu necə deyim, mübarizəyə münasibətləri yəni çox soyuq olub. Yenə də keçək biz Sovet dönəminə, yəni o vaxt nə qədər gözəl bir bənd şeir bütün ordunun arxasınca aparmağa qadir idi. Səməd Vurğunun Bilsin ana torpağı, eşitsin vətən, müsəlləh əskərəm mən də bugündən. Bunu adi uşaqdan tutmuş böyüyə qədər hamı əzbər bilirdi. Yəni o vaxt deyək ki, biz bir ideya ətrafında Sovetlər Birliyi, o həmin o çox böyük təbliğat vasitəsi idi. Yəni biz o ideya ətrafında birləşmişdik və bilirdik. Amma bugün müharibə bizim öz içimizdə gedir, öz torpağımızda gedir, öz torpaqlarımız işğal olunub. Nə qədər qəhrəmanlıq göstəriblər. Bax bu yaşda uşaqlardır. Özünüz də şahidsiniz ki, o Füzuli ətrafında gedən döyüşlər zamanı 5 nəfər 18 yaşında gənc düşmənə təslim olmamaq üçün tankın altında qaldılar, səngərdən çıxmadılar. Bu Azərbaycan əskəri nə qədər böyük qəhrəmanlıq göstərməlidir ki, bu bir yazıcı bunu qələmə alsın. Bunların da yəni əhəmiyyəti çox böyükdür. Yəni bu çox qəribədir. Çox qəribədir. Yəni sadalamaqla qutarmaz yəni bu qəhrəmanlıqlar. Yəni bu imkan necə bu ziyalıların, bu yazıcıların, şairlərin bir o qəlbini tərpətmir, hisslərini oyatmır ki, bu uşaqları tarixə salmaq lazımdır. Bunları gənc nəslə tanıtmaq lazımdır. Ağdərə istiqamətində gedən döyüşlərdə Ermənilər Vəzir Orucovun, Azərbaycanın milli qəhrəmanı Vəzir Orucovun həmin istiqamətdə döyüşdüyünü biləndə artıq döyüşü döyüşsüz tərk eləyib gedirdilər. İndi siz soruşun, Vəzir Orucovu tanıyan var? Tarixdə yoxdur. Ağababa müəllim, sizin son olaraq fikrinizi zəhmət olmasın. Mən fürsətdən istifadə edib, açıqın deyib, sizin layihəni belə təsəvvürləmək. Bir təşəkkürümü bildirirəm bu layihəyə görə. Yəni, çox geniş spektrli layihədir. Və fürsətdən də istifadə edib, gəncliyə bir daha müraciət edirəm. Seçdiyiniz peşəni yaxşı öyrənin, biliklərə yiyələnin, bu zamanı, belə deyək, bada verməyin, fiziki sağlamlığınızın qayğısına qalın.
Yəni normal bir vətəndaş olun. Bu torpaqlar alınacaq. Qarabağ yolunda şəhid olan uşaqlı, qocalı, gəncli, əsgəri kimliyindən asılı olmayaraq onların qanı bu torpağa tökülüb. Onlar bizi qisasçılığa səsləyir. Və mən xanım bir şeir dedi. Bir sizin kimi bir gəncin 16-17 yaşında bir kupleti sizə deyəcəm. Dilican İrəvan uzaqda məndən. Həmişə türkündür, türkün olacaq. İgid oğulların bil ki, ey vətən, İrəvanı bir gün geri alacaq. Bax, bu gün uzaqda deyil, bu Azərbaycan gəncinin əlindədir və biz prezidentimizin rəhbəri altında bu torpaqları yaxın vaxtlarda alacaq. İnşallah. Mən isə sonda bizə təşkilatı dəstək olan müəssisələrə öz minnətdarlığımı bildirmək istəyirəm. İlk öncə Bakı Sığorta Şirkətinə, çünki bax bu gördüyünüz gənclərin, əsgərlərin həyatını sığortalayır. Onlar bizə Qarabağ torpaqlarını düşməndən azad eləyəndə lazım olacaqlar. Və Mediclub tibb müəssisəsinə öz minnətdarlığımı bildirmək istəyirəm. Çünki daima bizimlə bərabərdilər. Xızıda da, həmən o poligonda bizimlə bərabər, uşaqlarla bərabər onlara dəstək olurdular. Və Beko şirkətinə təbii ki, minnətdarlığımı bildirirəm. Çünki vətənpərvər insanlar harada varsa, Beko da orada var. Beko həm də bir dünya markasıdır. Sonda isə bildiyiniz kimi bu proyekt Gənclər və İdman Nazirliyinin birbaşa dəstəyi ilə hazırlanır. Buradan xüsusi olaraq minnətdarlığımı Gənclər və İdman Nazirliyinə bildirmək istəyirəm. Çünki Azərbaycan gəncləri Azərbaycanın gələcəyidirlər və hər bir Azərbaycan gənclərinin, hər bir Azərbaycan gəncinin vətənpərvər olması üçün Gənclər və İdman Nazirliyi öz üzərinə düşən məsuliyyəti çox böyük, belə deyək, zövqlə yerinə yetirir. Çox sağ olun, hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, studiyamıza gəldiniz, bizimlə bərabər oldunuz. Bizim bu gənc vətənpərvərlərə artıq vətən sağ olsun, Vətənpərvərlər Klubunun uşaqlarına, gənclərinə dəstəyinizi, öz tövsiyənizi verdiniz. Çox sağ olun. Sağ olun. Verilişin baş sponsoru Beko. Sabrimizin son nöqtəsidir. İntiqam almağın vaxt vədəsidir.